Salam xanımlar, hər birinizi xoş gördüm. Bugün mən sizə öz şəxsi kabinetinizdən adınızı girib oradan, deməli, avtomatikdən çıxardıb Rutinoya qoymağı öyrədəcəm. Deməli, mən şəxsi kabinetə daxil oldum. Şəxsi kabinetə daxil oluruq. Aha, deməli, biz burada şəxsi məlumatlar bölməsinə daxil oluruq. Və burada görürsünüz ki, nə yazıb? Parametrlər. Bura daxil olduq və düşürük aşağı. Görürsünüz, burada yazır ki, vəsaitlərin silinmə rejimi. Mən məsəl üçün bu adda qoymuşam. Bax, burada görürsünüz. Vəsaitlərin silinmə rejimi. Mən məsələn birbaşanı seçmişəm. Avtomatik seçmirəm. Yəni siz də girin öz şəxsi kabinetinizdən öz adlarınızdakı məsələn birbaşanı seçin. Avtomatiki vurmayın. Məsələn avtomatiki vuranda nə deyirəm ki, məsələn tam ki siz ayrı-ayrı məntəqələrə sifariş yerləşdirmisiniz. Bəzən görürsən ki, lazımlı ödəniş qalır, lazımsız silinir. Ona görə də mütləq şəkildə girin buradan birbaşa eləyin. Avtomatik yox, birbaşa eləyin və aşağıda da yadda saxla. Məndə hazırdır deyə getməyəcək. Məsələn, yadda saxlanı vurursunuz. Bax, bu qədər. Çox rahat.